Deməli, 16-cı məsələyə baxaq. 16-cı məsələdə deyir ki, AB tərəf verilib 10, KY tərəf verilib 3, KF verilib 4. Bu bucaqlar bərabərdir. Yəni, AF ilə BY tən böləndi. Bizdən perimetr istəyir. Deməli, biz burada nə edirik? Əvvəlcə. Əvvəlcə, biz bilməliyik ki, əgər bunlar tən böləndirsə, bu xətlər, təmbüləndirsə, deməli, buradakı bıçaq 90 dərəcə olacaq. Bu bıçaq 90 dərəcədirsə, deməli, burada 90 dərəcədir. Bura 3, 4-dür. Onda bura neçə olacaq? 3-ün kvadrat üstü gəl, 4-ün kvadratı. Yəni ki, bunu hesab olmaq ehtiyac yoxdur əslində. Bu da olur 5. Bu bıçaqlar oxşar bıçaqlardır, təbii ki. Oxşar bıçaq olduğuna görə, bura 5-dir, bura 10-dur, yəni 2 dəfə artıbsa. Deməli, bura 3-dürsə, bu tərəf olacaq 6. Bura 4-dürsə, bu tərəf olacaq 8. Bu, oxşarlıq qaydasının əsasəndir. Çox xırdalamıram. Əslində, bu tərəfləri tapmağa heç ehtiyac yox idi. Sadəcə də tapdım bunu. Deməli, bu tən böləndir. Tən böləndə alfa bıcağıdır. Onda burada alfa bıcağı olur. Və burada alfadır. Belə çıxır ki, bu üç bıçaqda bu tərəflə, DF tərəfi ilə AD tərəfi bir-birinə bərabərdir. Çünki üç bıçaqda iki bıçaq bir-birinə bərabərdir. O qaydaya əsasən. Və bu tərəflər DY ilə də FC bir-birinə bərabərdir. Hər iki tərəfi olacaq X. Orta da 5-dir. Ümumi də neçədir? 2X-dir gəl 5 bərabərdir. Ümumi tərəfində 10-dur. Çünki 11-dir. X də bərabər olur onda, 2 tam onda 5-ə. Deməli, onda DF-in neçə olacaq? X üstə gəl 5, yəni 2 tam onda 5 üstə gəl 5, olur 7 tam onda 5. Onda belə çıxır ki, AD tərəfimdə 7 tam onda 5-dir. Və buradan da perimetri tapıram. Perimetri olur 10 üstə gəlsin, 7 tam onda 5, vurulsun 2. Bu da olur, 17 tam onda 5-də 2-yə vuranda olur 35. Bu belə. Keçdik bura. Bu məsələyə, misala. Bu misalda deyir ki, mən bu misalı belə yazdım ki, bunların hər birinə K dedim. A üstə gəlsin B, olur 3K. A üstə gəlsin C, olur 4K. B üstə gəlsin C, də olur 5K. Və sonra mən neylədim? Bunların üçündə topladım. Olur 2A, üstə gəlsin 2 dənə B olduğuna görə 2B, üstə gəlsin 2C. Bu da neçə olur? 3, 4, 7, üstündə 5 gəlində 12K. Onda A üstə gəl, B üstə gəl, C olacaq 6K. Yəni 2-yə bölürəm. A üstə gəl, B üstə gəl, C-ni də 6 verir baxın mənə. Bərabər edirəm 6-ya. Deməli, onda K neçə olacaq? 1. Mənim K-ım oldu 1. Və mənim açıq C-ni soruşur. Açıq C-ni də tapmağım üçün mən nə edəcəm? A üstə gəl, B-dən. Çıxacan B üstə gəl C-ni ki, təkcə açıq C-lər qalsın. A üstə gəl B-dən çıxıram, B üstə gəl C-ni. Bu da 3K idi, bu da 5K idi da. B-lər getdim, buradan ixtisar. Qalır A çıxılsın, C. 3K-dan da 5K-nı çıxanı neçə edir? Mənfi 2K. K-nı da 1 tapmışam axı. Mənfi 2-ni 1-ə vuranda olur mənfi 2. Bu məsələni belə izah eləməyə çalışacağım sizə. Çünki bu məsələ belədir ki, məsələn, gəlir tam başa düşəsiniz yazasız da. İndi əlimdə olan kağızda nəsə prizmə yoxşar bir şey qurmağa çalışmışam. Çünki bu şəkildə tam yəni başa salmaq olmur ona görə. Baxın, əvvəlcə, prizmanın deməli, həcmini tapacaq. Əvvəlcə, məsələn, oxuyaq, düz üç bıçaqlı prizmadır. Düz üç bıçaqlı prizmada bilirik də, yəqin ki, yəni hündürlükləri var. Mali deyil, yəni. Hündürlüyü 8-dir, yəni buralar 8-dir bu hissələr. S oturacaq 12-dir. Əvvəlcə, bu prizmanın həcmini tapıram. Prizmanın həcmi S oturacaq vurulsun H-da da, bunu bilirik. 8-i 12-yə vuranda edir 96, öyle mi? İndi mənə deyir ki, bax, bunun deyir həcmini tapın. Bunun həcmi burada, bax, elə bir şəkildə belə döndərəm da. Bax, belə döndərəm. Bax, bizdən bax, buranı istəyir, bax. Bax, B, A, A1, C1, bir deyək, mən deyirsən. Mən burada buranı
Hə, bura B1 olur. Bura C1 olur deyirəm. Axı şəkil düz gəlmədi ki. Hə, B, A, A1, C1, C. Bax, elə bil ki, bax, bura piramidadır. Bax, şey. Görürsünüz də yəqin ki, bax, bu yuxarı hissəni kəsin. Bax, kəsirsiniz. Bax, bir dənə, bax, burada piramida yaranacaq. Bax, bu hissə aşağı dört bucaqlıdır. Yuxarıda da hamısı bu təpəyə birləşir. B təpəsindən. Bax, bu piramidamızın həcmini istəyir. O piramidanın da həcmini biz bilirik ki, piramidanın həcmi 3'te 1 S oturacaq vur H'da, elə mi? İndi bax, bunun S oturacağı harada? Bax, bu aşağı hissədir da, elə mi? Aşağı hissə. H'a da harada? Bax, burada. Abi, bax, o H bu H deyil, ha. Bax, o H'a başqa balaca H'la işarələdim. Bax, buranı balaca H'la işarələdim, buranı böyük H'la işarələdim. İndi bizdən başqa qayda nədir? Mən bu şəkil bunu niyə qurmuşam? Onu demək istəyirəm. Bax, bu prizmanın görürəm ki, sahəsi həcmini tapmışam. Mən amma heç nə vermir. Mən bu prizmanı gətirəcəm ki, elə demək istəyirəm ki, bu haşı bu prizmanın düsturunda göstərə bilim də. Mən götürürəm bu nə deyir, prizmanı bu cür sahəsinin həcmini tapmıram, bu cür həcmini tapıram. Belə yazıram. Bunu belə yazanda mən həcmini nə tər tapacam prizmanın həcmini? Deməli, buranın sahəsini tapacağım. Bax, S oturacaq. Bu, elə bil ki, 3 bucağın sahəsini tapacağım. Vuracağım bu hündürlüyə. İndi, buranın sahəsində nə tər tapırlar? 3 bucaqdır da. 2-də 1 vurulsun. Elə bil ki, nə deyim? 2-də 1 vurulsun. H. H da, bax, bu H var ya. Bax, bu H'dır, bax, bu H. Bu balaca H'dır. H vurulsun A'ya. Vurulsun, bak bu böyük haşa. İndi, bərabərdir. 2-də 1 haşı yazdım. Balaca haşı yazdım. Bak bu A haş var ya, bu A haş, elə bak bu S oturacaqdır. Bak burada S oturacaqdır. Elə eyni şeydir yəni. Mən yazıram ki, S oturacaq. İndi bak, mən bunu nə edəcəm? Buranın 96 tapmışdıq axı. Götürürəm bununla bunun nisbətlərini yazıram. Bölürəm de elə bir. 3-də 1-i 2-də 1-ə bölürəm. Bak buradan haşda geri yazım da buradan. Ve prizma, piramida bölünsün prizma. Bərabərdir. 3-də 1 bölünsün 2-də 1. Nə olacaq? 2 yuxarı qalxacaq, 3 aşağı düşəcək. Haşlar ixtisar gedir. S oturacaqlar ixtisar gedir. Bərabərdir. Piramidanın özünü bilmirəm. X yazıram. Bu da ki 96-dır da elə. Onda X də nəyə bərabərdir? 96 ilə 3 gedir. Qalır 32. 32-ni də 2-yə vuranda edir 64. Vəsə, bu belə. Yəni, bunu biraz, bu məsələ çətin gələ bilər, normalda çətin gəlməyə. Sadəcə, bu məsələn, gələk, tam, nə tər deyim, təsəvvür edəsən, ondan sonra yazasan da bu məsələni. Kesin 19. suala. 19. sualda deyir ki, kök 3 üstə gəlsin. Kök 2 üstə gəlsin. Kök 3 üstü n 4-cü cəhətdən 6-cı cəhətdən nisbəti 2 bölü 3 kimidir. Binomial əmsalların cəmini tap. Baxın. 4-cü cəhətdən 4-cü cəhət əvvəlcə nə tər yazılır? 4-cü cəhət qamımızın n-in sərəsinin 3 n-dən 3 olan həddi. Yəni qamımızın n-dən 3 olanda onda nə tər olurdu bunun üstü? Birinci gələn kök 2-dir. Bunun üstü olur ki, n çox 3. Çünki birinci gələn ədəd elə bir çoxdan aza doğru azala-azala gedirdi. Yəni, üst azala-azala gedirdi. Burada isə əksinə kök 3-dir isə əksinə artar-artar gedirdi. Kök 3-də olacaq elə üstü 3. 6-cı hədd isə kombinzon n-dən 5-dir. Yəni, bir vaxt azı götürürdük. Onda olacaq kök 2, n çox 5 vurulsun. Bu da olur kök 3 elə 5 bərabərdir. İndi kombinzonun mən açılışını yazıram. N faktorial bölünsün, n çıxılsın 3 faktorial, vurulsun 3 faktorial. Bunu da olacaq. Bunları hələ ixtisar edəcəm. Elə olduğu kimi yazıram. Kök 2 üstü n minus 3-ü kök 2 üstü n minus 5-ə böləndə nə olur? N-lər gedir, mənfi 3-dən mənfi 5-i çıxanda olur kvadrat. Yəni, kök 2-nin kvadratı olur. Yəni, bu əlavə hesab olmaq ehtiyac yoxdur bunda.
Burada olacaq ki aşağıda m faktoriyel. Bunu saxlayıram. Bunu da ixtisar edəcəm. Ona görə m faktoriyel burada olur. M minus 5 faktoriyel. Burasın 5 faktoriyel. Bu kökünü yazdıq. İndi kökü üstü 5'dir. Burada kökçün kubudur. Bununla bunu ixtisar gedəndə aşağıda qalacaq ki kökçün kvadratı. M faktoriyallar buradan gedir. Burada m minus 5 faktoriyel yuxarı qalxır. M minus 3 faktoriyel aşağı düşür. Deməli 5 faktoriyalı yuxarı qaldırıram. Çünki ixtisarda rahat olsun deyə ona görə belə yazıram. Kökçünün kvadratı elə 2 olur. Kökçünün də kvadratı elə 3 olur. İndi başlayalım sadələşdirməyə. M-5 ilə M-3 ixtisar gelir. Və M-3'ün yerinə mən nə yazıram? Yazıram M-5 faktoriyal. O da qalacaq orada M-4. Vurulsun M-3 qalacaq. 5 faktoriyalında 3 faktoriyal gelir. Qalır 4 vurulsun 5. İçin olduğu kimi yazıram. 3'ü de buraya yazıram. Aha. İndi bu da bərabər idi nəyə? 2 bölü 3'ə bərabər idi da. Bunu da 2 bölü 3'ü de olduğu kimi yazıram bura. İndi sonra ne inirəm burada? Burada deməli bunları indi 4'ü 5'ə 2'lər buradan ixtisar yedir. 3'lər buradan ixtisar yedir. Avtomatik. Bu olur nə? N kvadrat çıxılsın 7n üstə gəlsin 12 bərabər 4 5 buranda 20 edir axı bərabər edirəm 20-yə. Bu da olacaq nə? N kvadrat çıxılsın 7n çıxılsın 8 bərabərdir 0. Bunda 1 kök 8-dir, 1 kök də mənfi 1-dir. Deməli təbii ki biz nəyi götürəcəyik? 8-i götürəcəyik. Binomial əmsalların cəmi nətər tapılır? 2 üstü n idi yadınızdadırsa. Olacaq 2 üstü 8. 2 üstü 8 də 2 edir 256. Bu da belə. Keçdiyin də üstünə. Deməli, burada deyir ki, hansı aralığa daxildir. Mən bu misalı nətər yazdım. Bu misalda mən elq elədim hamısını. Əslində, belə misalları həmişə ya elənləyirik, elənlə yazırıq. Ya artıqla qarab mən yatırıq da. Amma elq elə, mənim üçün elq elə yazmaq daha rahatdır. Yəni, mən artıqla həmişə belə misalları elq elə yazırıq. Olur, bunun hər birini LG elədim. Yəni, olur LG 4 üstü A, bərabər LG 5 üstü B, bərabər LG 3 üstü C. Buradan da neyəcəm? A keçir qabağa, olur LG 4, bərabərdir. B keçir qabağa, olur LG 5, bərabər C də keçir qabağa, olur LG 3. Sonra bunun hər birinə bir K dedim. Və buradan məndən A böl B, A böl C-ni istəyirdi, eləmi? Mən götürdüm, neyədim buradan? A-nı tapdım. Yazıram. Buradan A-nı tapanda ne edirik? K-nı LG 4-ə bölürük da. B-niyə bərabərdir? K-nı LG 5-ə bölürəm. C-də bərabərdir? K-nı LG 3-ə bölürəm. Sonra ne edim? Sonra da gətirim yerinə qoyuram elə. Deməli, K bölünsün LG 4. B-də K bölünsün LG 5-də da eləmi? Üstə gəlsin. A yenə K bölünsün LG 4-dür. C də K bölünsün LG 3-dür. Eləmi? Aha. Bərabərdir. Buradan K-lar gedir ixtisar. LG 5 yuxarı qalxır. Olur LG 5 bölünsün LG 4. Üstə gəlsin. Buradan K-lar gedir ixtisar. Qalır LG 3 bölünsün LG 4. Bu da LG 4-dür ortaq məxrəcdə elə bil. Olur LG 5 üstə gəlsin LG 3. Bunu da yazıram ki LG 4, bu da olur LG 15 də eləmi? Hər ikisi LG-dir deyə bu olur loqarifm 4 əsasdan 15. LG-lər gedir elə 4 əsasdan 15 qalır da. Bu da 4 əsasdan 15 də. Deyir, hansı aralığa daxildir? 1 ilə 2 aralığa düşəcək. Niyə görə? Çünki 4-ün kvadratı 16 edir. 15 də 16-dan kiçikdir axı. Deməli, bunun cavabı 2-dən kiçik ədəddir. 2-dən kiçik ədəddirsə, yəni bu, deməli, 1 ilə 2 aralığa düşəcək. Ancaq 1-2 aralıq olacaq. O aralıq daxilində, yəni ədədlər olacaq. Sonra, keçdik bu məsələyə. Bu məsələdə nə deyir? Deməli, bu məsələdə deyir ki, bizə biri bir məsələ verilibdir.
Radius 5'dir. Radius 5 isə deməli bu diametr 10'dur. Və CMB 45 dərəcə verib buranı. Bizim AB'ni istəyir. Deməli biz buranı necə tapa bilərik? Baxın. Bura 45 dərəcədir. Mən buranı burayla birləşdirmişdim. Niyə görə birləşdirmişdim? Çünki bundan başqa ən asan yolu adamın ağlına gəlmir. Yəni, ilk ağlı gələn budur ki, radiusla birləşdiririk. Dəncə, mərkəz nöqtə ilə birləşdiririk. Mərkəz nöqtə ilə birləşdirən kimi də bura neçə dərəcə olacaq? Bura 90 dərəcə olacaq. Bura 90 dərəcədirsə, deməli onda buralar 5-də axı. O, beynin, bizə həm də radius verilib deyə, yəni başqa çarə yoxdur, başqa çarə ilə birləşdirmək olmur. Ancaq mərkəzlə birləşdirə bilərik. OB də 5-dir, OA da 5-dir. Çünki ikisi də radius da axı. Burada 90 dərəcə olduğuna görə AB bərabərdir katetlər kvadratlarının cəminə. Yəni 5-5, onda o da olacaq 5√2. Şey, AB-miz oldu 5√2. Bu da belə. İndi buranın 90 dərəcə olduğunu hardan tapdım, onu da deyim. O yadımdan çıxdı deyəsim demədim. Va, bura 45 dərəcədirsə, bilmirəm yadımızda deyirəm. Qətərlərin kəsişməsində belə bir qayda var idi. Deyirdik ki, məsələn, bu bucaq 45 dərəcə olanda qabağın qarşısındakı qövslərin cəminin yarısına bərabərdir də. Yəni, bura alfədə, bura betdədir. Bu, həmin şeydir, bax. Bura alfədə, bura betdədir. Yəni, alfa ilə betdənin cəmi, deməli, olacaq 90 dərəcə. Bura ilə buranın cəmi 90 dərəcədirsə, bu da yarım qövsdür axı, 180 dərəcədir axı. Deməli, onda AB mənim olacaq 90 dərəcə. AB 90 dərəcədirsə, deməli, bunun qarşısında dayanan bucaqda olacaq 90 dərəcə. Şöyə, buradan da göründü ki, bu düz bucaqlı üst bucaqdır. Deməli, buralar bərabərdir. 5-5-dir. Radius olduğuna görə burada olacaq 5-3-2. Kişik bu misala. Burada arksiyet üstü gəlir ki, bərabərdir 45. Arksiyet çıx 6, bərabərdir 135. Modul Z-i deyir tapın. Alfa bərabərdir arksiyet, bərabərdir A üstü gəlsin B-i. Yəni, qayda kitablarında bu var. Sadəcə çox istifadə eləmirik deyə. Ola bizim çox adamın yadında qalmır. Amma yəni bundan bu yəni misalın özü bu cür yazılış qayda kitablarında var. Açsız yəni görə bilərsiniz onu. İndi biz Z-in yerinə nə yazırıq? A üstə gəlsin B-yə yazacaq. Bax yazıram. Arq A üstə gəlsin B-i üstə gəlsin 2 bərabərdir 45. Və bu birisində də arq A üstə gəlsin B-i çıxılsın 6 bərabərdir 135 dərəcə yazıram. Bunu cavab verin. İndi mənim məsələ nədir? Mən nə edirəm? Baxın. A üstə gəlsin 2. Burada kosinusdur. Yəni birinci gələndir. B-i də ki sinusdur da, əgər biliriksə. Bu birisində də A çıxılsın 6 kosinusdur. B-i sinusdur da. Mən kosinus-sinus söhbətini niyə görə deyirəm? Bu bucaqlara görə. İndi tangens 45 dərəcəni tapılır. Sinusu bölürəm kosinusa. Yəni, B-ni böləcəm, A üstə gəlsin 2-yə. Tangens 45-də 1 alır. Onu bilirik. Bu birisində də B-ni böləcəm, A çıx 6-ya. Tangens 135-də alır, mənfi 1. Bu belə. Buradan nə edirəm? Buradan ən yaxşısı biz tərəf-tərəfə bölə bilərik. Yəni, bunu buna bölürəm. Buradan B-lər ixtisar gedir. Onda A çıx 6 yuxarıda olacaq. A üstə gəlsin 2 aşağıda olacaq. Aslında tərif eləmə, onsuz da 1 böl mənfi 1-dir. Bərabər olur mənfi 1-ə. Onda A çıx 6 bərabərdir. Mənfi A çıx 2. 2A bərabərdir 4. A da bərabərdir 2. Deməli, mən A-nı 2 tapdım. B-ni də getirəm, buradan yerinə qoyuram. B nə olacaq? Deməli, 2-nin üstə 2 gəlir 4. 4-də 1-ə varanda 4. B də olur 4. Elə mi? İndi buradan da Z bərabər idi. A üstə gəl B idi axı. Z bərabərdir. A üstə gəl B idi. Yerinə qoyuram. 2 üstə gəlsin 4-i. Onda nə olacaq? Kvadratlar cəmində. Modul Z-də də bunu neyirəm? Kvadratlar cəmində sadəndə. 2-nin kvadratının üstündə 4-ün kvadrat gəlirəm. Bu da olur ki, 16-nın da üstündə 4 gəlir 20. O da olur 2 köş 5. Bu da belə. 2 köş 5. Deməli,
21-ci ELG 3 üstəgənsin 2x çıxılsın ELG 40 bərabərdə x ELG 5 çıxılsın ELG hansı aralığa daxildir? Bu misalda deməli bunu necə yaza bilərik biz? Misal əslində işləməmişəm. Sadəcə belə bayaq baxdım. Təqribi yəni hansı formada işləyə bilərik onu fikirləşdim. Deməli, burada nə edirik? Burada əlbəttə ki, birincisi heç nə edə bilmərik də. Bu ELG 40 olduğu kimi saxlayıram hələlik. Burada x-i çölə çıxardıram, yazıram ELG 5 çıxılsın 1. Bunu belə yazdım. Sonra bunu olduğu kimi saxlayıram. Bunu, deməli, nə edirəm? ELG 5 çıxılsın 1-in yerinə ELG 10 yazıram. Sonra bunu olduğu kimi saxlayıram yenə. Burada nə edirəm? Bu 5 bel 10 deməkdir axı. 5 bel 10 isə deməli bu 2 də 1 də daha olur. Bu x ELG 2 də 1 də eləmi? Sonra bu ELG 40-ı sağa keçirirəm. Yazsam x ELG 2 də 1 üstə gəlsin ELG 40. Elə. Sonra bunu ELG 2 də 1 üstü x üstə gəlsin ELG 40 şəklində yazıram. Bunu sadələşdirirəm şey. Yəni, olduğuna görə vurma olacaqdır. Elə bil, 2-də 1x vurulsun 40 deməkdir bu. Və hər iki tərəfdə ELG-lər vardır ya, bunların içini mən bərabərləşdirirəm. Yazıram, 3 üstə gəlsin 2x, 2 üstə x. Bu da olur, 2-də 1 yazıram, 2 üstə mənfi x vurulsun 40 şəkildə yazdım. 2 üstə x-i mən bir t deyirəm. Olacaq, 3 üstə gəlsin t. Bu da olacaq, 1 böl t də elə bil, vurulsun 40. Sonra hər tərəfi t-yə vururam. Olacaq ki, bir dəfə də yazıram t kvadratı, üstə gəlsin 3t, bu keçir sol tərəfə çıxılsın 40, bərabər də 0. Və burdan vietlə tapıram ki, t-nin biri. T-nin birini 8 olur, mənfi 8, biri də 5 olur. Bu da olur 2 üstü x bərabərdir, mənfi 8, mən olsa 3 yoxdur. T 2 üstü x ilə 2 üstü x bərabərdir. 5 x də bərabərdir. Hansı aralığa daxildir dediyinə görə, yəni onsa burada tək konkret qiymət almırıq biz. 2 üstü x bərabərdir 5 isə, deməli 2-nin kvadratı 4-dür. Deməli burada üst 2-dən böyük ədəd olacaqdır. Yəni 2 tam nə qədərsə olacaq. Yəni bunun cavabı 2-3 aralığıdır. Demək, bu misalda deyir ki, px-i x kub üstə gəl 8-ə böləndə qalıqda x kvadrat çıx, 3x üstə gəl 7 alınır. İndi x kvadrat 2x üstə gəl 4-ə böləndə deyir, qalıq neçə alınır? Baxın, deməli, bu px-i buna böləndə, px-i buna böləndə, hər hansı deyək ki, bir, nə işarə, deyək ki, bir qx ifadəsi alınır. Və qalıqda x kvadrat çıxsın, 3x üstə gəl 7 alınır. İndi mən buradan px-i tapıram da. Px nəyə bərabərdir? Qx vurulsun x kub üstə gəl 8. Üstə gəlsin x kvadrat çıxsın, 3x üstə gəlsin 7. Elə mi? Həmin bu ifadəni indi deyir ki, buna bölməliyəm. Yazaram ki, qx vurulsun x kub üstə gəlsin 8. Üstə gəl x kvadrat çıxsın, 3x üstə gəlsin 7. Bunu mən bölürəm, x kvadrat çıxsın, 2x üstə gəlsin, 4-də. Əslində, burada mən nə edirəm? Bir böyük ifadə bölünməlidir buna, bir də bu ifadə bölünməlidir. Çünki arada toplama var axı, yəni bu ifadələr ayrı ifadələr də. Yəni bunu ən rahat bölünmə qaydası budur. Bu x kub üstə gəl 8, x kvadrat çıxsın, 2x üstə gəl 4-də bölünəcək. Niyə görə? Çünki x kub üstə gəl 8-i mən açılışını yazıram. X üstə gəl 2x kvadrat çıxılsın, 2x üstə gəlsin 4-də. Kublar cəmi düsturudur. Yəni, buradan x kvadrat çıxılsın, 2x üstə 4-də, bu x kvadrat üstə gəlsin, 2x üstə gəl 4 gedir də. Yəni, bununla bu ixtisar gedir. Deməli, yəni, buradan belə çıxı ki, bu ifadə buna bölünür. Qaldı bu ifadə. İndi x kvadrat çıxılsın 3x üstə gəlsin 7-ni mən qıraqdan bölürəm. X kvadrat çıxılsın 2x üstə gəlsin 4-də. Çoxadın çoxadlıya bölünməsi qaydası. Burada nə qalacaq? Deməli, bunu buna böləndə
Deməli, əmsallar eynidir. Yəni bunun buna əmsal eynidir. Yəni elə bir qalır. 6-6 ona görə çıxıram da bunu. Yəni mənfi x-dan mənfi x çıxanda eləyir x. 7-dən 4-ə çıxanda, daha doğrusu mənfi x. 7-dən 4-ə çıxanda eləyir 3. Yəni bunun qalığı, yəni cavabı 1-dir, qalığı da olur. Mənfi x gəlsin 3. Yəni qalıq budur, mənfi x gəl 3. Sonra digə ikinci misaldır. Şimdi misalları buna yazmışam ki, yadımdan çıxmasa ki, geçişatı şərtim. Ona görə, indi başlayaq buna. Burada, deməli, bunu mən nə eləmişdim? Onu deyim. Bu, indi bunu niyə AA yazmışam, onu deyəcəm. 80 dərəcədir, bura 20 dərəcədir. Bunu mən nə edim? Əslində bu misallardan abdurent vaxtı işlənilir. Elə mənim var işlədir, elə mənim var işlədir. Yəni, buna oxşar tipli suallar işlənilirdir. Bunu əgər kimsə işləyibsə, yadındadırsa, tamamlayırdıq biz. Tamamlayanda necə olur? Bax, bu elə bir diagonaldır da. Paraleqramın diagonaldır da belə deyək. Bura 24-dür. İndi. Mən burada nəyə çəkəcəkdim? Deməli, 80 dərəcə 20 dərəcədə. Bura oldu 100 dərəcə, eləmə? Onda paraleqramın iti bucağı olacaq 80 dərəcədə. Onda bu 3 bucaq bərabər yanlı 3 bucaq olur da. Bura 80-dir, bura da 80-dir. Deməli, belə çıxır ki, burayının bu tərəf bərabərdir. Bu diagonal bərabərdir. Və onda nə olacaq? Bu 24-dür, deməli, diagonal da 24-dür da. Diagonal, obşi diagonal 24-dür. Və diagonal da yarıya bölünür axı. Mənə də BM istəyir də. Onda BM bərabər olacaq. 24 bölünsün 2, o da olur 12. Vəsio. Deməli, 26-cı məsələdə bizə deyir ki, malın 7-2 hissəsi 60% qazancla, 7-4 hissəsi 10% ziyanla satıldı. Deyir, qalan mal neçə faiz qazancla satılmalıdır ki, ümumi satışda 25% qazanc olsun. İndi, bax, mən ne edim? 70 kg, malın özünə 70 kg götürdüm. Niyə görə? Hesablama asan olsun deyə. O cür yazmaq mənim üçün daha asandım. Məxrəc 7 olduğuna görə malın kütləsini mən 70 kg götürdüm. Deyir ki, 70 kg mənim malım var. 7-2-sini, yəni 70-in 7-2-sini nə qədər edir? 20 kg. 20 kg 60% qazansa satılır. Yəni, 20 kg'ın 60% nə qədər edir? 20-ni vururam 60-a, 12, güzə bölürəm 12 və üstünə 20-nin üstünə 12-ni gəlirəm, olur 32. Eləmi? Sonra deyir ki, malın 7-4 hissəsi, yəni 40 kg-ı. 40 kg-ını deyir ki, 10% ziyanla satmışam. Yəni 10%, yəni neçəyə satıbdı? 4 manat əksik satıbdı. Yəni 40-dan 4 çıxıram, edir 36. Bu 32 oldu, bu oldu 36. Deyir ki, qalan mal neçə faiz qazansa. 70 kg-ı, 20 kg-ı satılıb, 40 kg-ı da satılıb. Nə qədər qalıb yerdə deməli? 10 kg-ı qalıb. İndi deyir ki, 10 kg-ı mən neçəyə satım ki, ümumi satışdan 25% qazanc olsun. Biz əvvəlcə bilməliyik ki, ümumi faiz nə qədər, 25% qazanc nə qədərdir? 70-in 25%-ini mən hesab edirəm ki, 70-in 25%-i nə qədər edir? Bu da... səhv eləmirəmsə 17.5-dir. 70-in üstündə 17 qazanc deyilənə görə toplayacağam. Yəni 87.5. Yəni mən əlimə 87.5 manat pul gəlməlidir. İndi deyir ki 10 kq-ı mən nə qədərə satım ki neçə faiz qazanc satım ki o qədər pul əlimə gəlsin. Bax 32 manat bu idi, 36 manat bu idi, eləmi? Yəni 68 manatımı üstünə gələcəm bu 10 kq-ın faizini. Hələli faizini gəlirəm ki, faizini də bilmirəm, axı neçə faizdir, x-a vururam. Bərabər edirəm 87.5-ə, eləmi? Bu da nə qədər edir? Deməli, olur 0.1x bərabərdir. Bundan bunu çıxanda 19.5, eləmi? X-a bərabərdir 195%-də, elə? Deməli, nə qədər artıbdır bu? Əvvəlki məhsul 100%-dir, 195% olubsa, deməli 195-dən çıxacam 100%-ı, olacaq 95%. Faiz. Bu belə. Sonra burada
Bir dəqiqə, məsələ, burada. Bu məsələni mən necə yazdım? Fikrimcə, ən asan yolu bu olar. Bunu aslında başka türde yazmaq olar, başka qurum məsələlərində de yazmaq olar. Amma mənim fikrimcə, ən asan yolu budur. Baxın, mən bunu ayırdım belə. Bura x-dir, bura da x-dir. Bura 10-dursa, bura da 10-dur. Niye gelmişim? Bu sual, belə suallar olur. Hətta güvəndə olurdu belə suallar. Bura 10-dur, deməli onda bura neçə olacaq? 15 olacaqdır, eləmi? Hə, 15 olacaq. Bunu çəkdim belə. İndi məsələ burada bizdə nə idi? Deməli, burayla, ayla D-nin cəmini mənə 90 veribdir, eləmi? Bu bıçaq elə bu bıçağa bərabərdir. Yəni, bura alfadırsa, deməli, bura da alfadır, bura da betadır. Alfa ilə betanın cəmini 90 verir, baxa. Deməli, bura da 90'dır. Çünki 3-ün cəmi 180 olmalıdır. Bura 90'sa, deməli, bu düz bıçaqlı üst bıçaqdır. Deməli, mən buradan nə edə bilərəm? Əslində, düz bıçaqlı üst bıçaqda çox məsələ işləyən adam tez tapa bilər. Biri x-dir, biri x-dir, gəl 3-dir, biri də 15-dirsə, deməli, bu hansı üst bıçaqdır? 9, 12, 15 olan üst bıçaqdır. Yəni, avtomatik biz x-i 9 tapırıq. Amma bilməyən adam kvadratları cəmini hesablayacaq. X kvadrat üstü gəlsin, bunun kvadratı neçə edir? X kvadrat üstü yer 6, x üstü yer 9, bərabərdir. 15-in kvadratı 225-dir. Bu da olur ki, 2x kvadrat üstü yer 6x. Bundan da bunu çıxırıq. Bu uzundur deyə, ona görə yəni bu cür yazmaq istəmirdim. 216 bərabərdir 0. Bu da olur x kvadrat üstü gəlsin, 3x çıxılsın, 108 bərabərdir 0. Bunu da diskriminantını tapaq. 9 da gəlsin. Bunu da vuranda nə qədər edir? 4-8-in 32 3 yadda. 3 bu da olur. 4-32. 4-32-in üstünə 9 yadda 4-41 edir. Bu da 2-21 edir də. Mənfi 3 üstə gəl 21 böl 2. 18-i 2 bölündə 9. Baxın, görürsünüz 9 aldıq. O bir köşü mənfi edir deyə onu da hesablamıram. X oldu 9. Deməli, mənim tərəfim oldu 9. Bura oldu 12. Yəni, deməli, məndə nə istəyirdi? Perimetr istəyir. Deməli, tərəfim biri 9-dur, biri 12-dir, biri 10-dur, burada 25 idi. Perimetrdə hesablayıram adi qaydada. 10 üstə gəlir 25 olur 35, 35-in üstündə 12 gələndə eləyir 47, 47-in üstündə 9 gələndə eləyir 56. Bu da belə. Bu məsələ də belə. Keçdik o birisinə. Bu məsələdə, deməli, bizdə qayda... Deməli, mən bir şey yazım da. Aksinus alfa... Üstə gəlsin, arkosinus daha doğrusu alfa bərabərdir pi bölçüyə. Bunu bildik. Bir deyək, mən burada nəsə yazmaq istəyirdim. 2 arkosinus, indi bunu nə edirəm? 2 arkosinus x minus 1 üstə gəlsin. Bunu 2 dənə hissəyə ayırıram. 2 arkosinus x minus 1 üstə gəlsin. Arkosinus x minus 1 kimi yazıram. Bu da 2-ci 4 pi böl 3. Bunu da buradan yazıram. Deməli, bu nə olur? Bu olur ki, 2 vurulsun. Arkosinus x minus 1 deməli, üstə gəlsin. Arkosinus 3-ə çıxartdım da elə bil 2-ni. Üstə gəl arkosinus x minus 1. 2-ci 4 pi böl 3-dən. Bax, bu bizdə nə idi? Pi böl 2 idi da. 2-ni vurdum pi böl 2-ni nə qədər elədi? Pi elədi da. Eləmi? Arkosinus x minus 1 üstə gəlsin pi 2-ci 4 pi böl 3. Sonra nə edirəm buradan? Buradan yazıram ki, arkosinus x minus 1 kiçikdir. Bundan da bunu çıxanda nə edir? Elə pi böl 3 qalır da. Pi böl 3 qalır. Arkosinusda da, deməli, x çıx, nə deyək, arkosinusun özü mənfi 1-1 aralığında olmalıdır. Burada pi bölüsdən kiçik olduğuna görə mən x çıx 1-i, deməli, 1 daxildə yeri gəlmişkən, pi bölüsdən 1 aralığı götürəcəm. Onda, daha doğrusu, pi bölüsün qiyməti neçədir? 2-də 1-dir da. Deməli, 2-də 1-lə 1 aralığı götürəcəm. 2-də 1-lə 1 aralığı olduğuna görə olacaq ki, bu 2, bu da olacaq 2-də 3. 2-də 3-lə 2 aralığı. Sonra, y bərabərdir 2-də 1, x kvadrat üstə gəl a, y bərabərdir ln x. Deyir ki, a hansı qiymətində? Eyni nöqtə ortaq toxunan çəkmək olar, anın hansı qiymətində? Baxın, toxunundan söhbət gedirsə, təbii ki, törəmələrini mən tapmalıyam bunun.
ve beraberleştirmeliyim yeri gelmişken. Bunun törəməsi x kvadratının törəməsi 2x'dir. 2 de 1 bir olsun 2x. Bu a'nın törəməsi 0'dır. Elin x'in de törəməsi 1 bölü x'dir. 2'ler gelir, kalır x kvadrat beraberdir 1. X de beraberdir müsbət mənfi 1. Ama mənfi 1'i götürmürüm. Çünkü elin x söhbəti var burada. Yəni elin x, x'inci mənfi olabilməz. Ona göre x beraberdir müsbət 1 halına götürürüm. Ve bunları bir-birinle beraberleştirirəm. A'nı tapmaqdan ötürü. 2'de 1 vurulsun x kvadratın qiyməti 1'dir. Üstü gəlsin a beraberdir. Elin 1'de de ki 0 alır. Olur 2'de 1 üstü gəlsin a beraberdir 0. A da beraberdir. Mənfi 2'de 1. Bu da gelin. Sonra bu misalda fx t'nin adası deyir ki mənfi 3, 2'dir. Və modul x minus 1'i deyir ki tapın. Mənfi 3, 2 aralığına salırıq bunu ilə modul x minus 1'i. Və buradan bu heç vaxt həll olmayacaq. Niyə görə? Çünki mən bunu tərsində belə yazanda modul həmişə mənfidən böyükdür. Ona görə, yəni bu həll olunmur. Yəni bunun qiyməti mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Yəni buna ehtiyac yoxdur. Sadəcə buranı işləyirəm. Modul x-1 kiçik bərabərdir 2. X-1 bir dəfə mənfi 2-dən. Bunu yəni belə də həll edə bilərsiniz. X-1 üstə gəlsin 2. Ay... x-1 bir dəfə çıxılsın ki, bir dəfə üstə gəlsin ki. Yəni bu cür həll etmək səhv sayılmır. Kiçik bərabərdir 0. Bu da olur ki, x-3 x üstə gəl 1 kiçik bərabərdir 0. Bunun da kökləri nə olacaq? Mənfi 1 ilə 3 aralığıdır. Müsbət, mənfi, müsbət. Yəni buna ehtiyac yoxdur. Elə proma mənfi 1 yaza bilərsiniz. Mənfi 1 ilə 3 aralığı olur. Bu oldu. Mənfi 1, 3 aralıq. Yəni bir dəfə 2-ni çıxdım, bir dəfə 2-ni topladım bu misalla. Adi qayda 2-si bərabər 0 qoydum və buradan da aralıq oldu ki, mənfi 1, 3 aralığı. Bu belə. Bu misal. Deməli, burada A2, M, mənfi 1, B1, 2, M nöqtələrinə keçən. Baxın. Əvvəlcə, düz xətt müstəviyə paralel olanda aralarındakı bucaq 0 dərəcə olur. Alfa bucağı 0 olur. Amma perpendikulər olsa bucaq 90 dərəcə olur. O heç. Biz institut vaxtı belə bir düzdür. Düz xəttin müstəviyə düz xəttlə müstəvi arasında qalan bucağın tapılması düzdür. Keçmişdik. Və yazıq kosinus pi bölü 2 çıx alfa. Yəni bu sinus alfa deməkdir. Sinus alfa bərabər idi. Belə bir şey yazırdı. Yazırdı ki, deməli bu nöqtələrin koordinatı, yəni bu nöqtələrdən keçən düz xəttin koordinatı. Bu nöqtələrdən keçən düz xəttin koordinatı nədir? AB bərabər yazırıq. Deməli, B-dən A-nın qiymətlərini çıxırıq da. 1-dən 2 çıxanda mənfi 1. 2-dən M-i çıxanda 2 çıx M. M-nə də mənfi 1-i çıxanda olur M üstə gəl 1. M üstə gəl 1. Deməli, indi mən nə edəcəm? Bunun da koordinatları nədir? Normal nədir? 2, mənfi 3, 1. Deməli, bunu da yazıram. 2, mənfi 3, 1. Deməli, sinus alfa bərabərdir. Yuxarıda bunların hasillərini yazırdı. Yadınızdadırsa əgər, deyirdi ki, bunun koordinatlarını, bunun koordinatlarına vururam. Mənfi 1, 2-yə vuranda olur, mənfi 2. 2 minus m-i mənfi 3-yə vuranda olur, çıx 6, üstə gəl 3, m. Və m üstə gəl 1-i də 1-ə vuranda olur, m üstə gəl 1. Aşağıdan isə hər birinin təbii ki, ayrı-ayrılıqda kvadratları cəmi. Yəni, bu da olacaq ki, mənfi 1-in kvadratı. Əslində, aşağıda yazmaya ehtiyac yoxdur. Amma yenə də yazıram. 1 üstə gəlsin, 2 çıx m kvadratı, üstə gəlsin, m üstə gəl 1-in kvadratı. Çünki cavab 0 verir, ona görə aşağıda yazmaya ehtiyac yoxdur. Bir də bunun kvadratları. Bu da olur ki, 4 üstə gəl 9, üstə gəl 1 kvadratları cəmi yazıram. Bu da bərabərdir. Alfa bucağı 0 daha, çünki paralel daha, onda sinus 0'da da 0 alır. Deməli, bunu bərabər edirəm 0'a. Deməli, indi yuxarı ilə işləyəcəm. Mənfi 2 çıxılsın 6 olur, mənfi 8 üstə gəlsin 4M, üstə gəlsin 1 bərabərdir 0. 4M bərabərdir 7, M də bərabərdir 4 də 7, yəni 1 tam %75. 4 də 7 yaza bilərik, 1 tam 4 də 3 də yaza bilərik, fərq eləmir. Bir məsələdə. Oturacaqları 2 və 8 bərabər, yəni trapeziya piramidanın oturacaqdır. Piramidan deyir, yan üzləri oturacaqla. Baxın, bu deyir ki, piramidan yan üzləri oturacaqla 60 dərəcəli bucaq əmələ gətirir. Deməli, elə bil ki, bir piramida çəkirəm, belə. Bu piramidadır bizdə. Oturacaq trapeziyadır, təbii ki. Deməli, yan üzləri deyir ki,
nədir, 60 dərəcəli bıçaq əmələ gətirir. Əvvəlcə bir şey deyim, əgər yan üzrə oturacaq 60 dərəcəli bıçaq əmələ gətirirsə, deməli bunun daxilinə çevir çəkmək olar və daxilinə çevir çəkiləndə bunun mərkəzi elə bil ki, yəni daxilinə çəkib çevirən mərkəzinə düşür, yəni bu onda trapeziyanda daxilinə çevir çəkəndə nə olurdu? Qarşı tərəflərin cəmi bir-birinə bərabərdir da. Bura 2-dir, bura 8-dir. Bu da bərabər yanlı da axı. Deməli, 2 ilə 8 eləyir 10. Onda buralar 5-5 olur da. Buralar 5-5 olur. Və məndən də isyan istəyir. Belə bir düstur var. Isyan nədir, bərabərdir. Daha doğrusu, is oturacaq bərabərdir. Isyan vurulsun, kosinus alfa. İndi mən nəyi tapmalıyam buradan? İsyanı tapmalıyam. İsyanı məndən istəyir. İs oturacağı bölürəm kosinus alfaya. Deməli, mən birinci is oturacağı tapmalıyam. Trapeziyanın sahəsini. Trapeziyanın sahəsini tapmaq üçün mən burada oturacaqları bilirəm. Hündürlüyü bilmirəm. Çəkdim bir dənə buradan hündürlük belə. Onda bura nə olacaq? Oturacaqları fərqinin yarısı. 8-dən 2 çıxanda 6, 6-da yarısı 3-dür. Deməli, bura 5-dir. Bura 3-dir. Bura olacaq 4. Deməli, onda oturacağın da sahəsi nə olur? 2-8 bölünsün 2, vurulsun 4. Bu da neçə olur? 20. Deməli, bu 20-dirsə, bu da bərabərdir 20 bölünsün, kosinus 60 dərəcə. Kosinus 60-da da 2-də 1 alırıq. 20-də 2-də 1-ə böləndə eləyir 40. Deməli, bunun cavabı 40-da. Aha, bu belə. Sonra. Keçdik öbür misala. Bu misalı y bərabərdir 18 bölünsün 2x üstə gəlsin 1 kvadrat çıxılsın 6. Bax, bu misalda əslində bunu baxan kimi misalın yolunu yəni işləmək olur. Bu ifadəyə T deyirik. Niger T deyirik. İndi onu izah edəcəm. Yazıram mən belə. Yazıram ki y bərabərdir 18 T çıxılsın 6. Mən buradan bu T-ni tapacağım. T-ni də tapan nətər tapılır? T bərabərdir. 18-i bölürəm Y-ə. 6-da keçir sağ tərəfə olur. Üstə gəlsin 6. İndi mənim T-ni tapmaqda məqsədim nə idi? T 2-yi üstə gəlsin 1-də axı. Bu da həmişə müsbət alır axı. Ona görə mən bunu böyük bərabərdə 0-ə götürürəm. Yəni, mən bunun elə bil ki, tərs funksiyasını tapdım da. Qiymətlər çoxluğu deyirək. Qiymətlər çoxluğu deyilənə görə tərsinin təyin obasını tapacam. Yəni, buradan y-in qiymətini tapsam, cavabı tapmış olacam. Olur ki, 18-də gəlsin 6-yı görüb, böyük bərabərdir 0. Buradan da, deməli, köklər olacaq 1-i mənfi 3, 1-i olacaq 0. Bu da olacaq ki, mənfi sonsuzluq mənfi 3. 0, müsbət sonsuzluq 0 daxil deyil. Və buradan ən böyük mənfi ədədim olacaq mənfi 3, ən kiçik müsbət ədədim də olacaq 1. Mənfi 3-dən də 1-in cəmi olur mənfi 2. Bu qədər. Uğurlar hər birinizə.